Dostlar salam, hələ 2 il əvvəl ƏDV geri al yeni təqdim olunanda çeklərdə olan ƏDV-lərin bir hissəsinin geri alınması barədə bir video hazırlamışdım. Həmin video ƏDV geri al videoları arasında YouTube-da ən çox izlənilən oldu və yarım milyondan çox insan bu videodan faydalandı. Bundan öncəki buraxılışda məhz xərclədiyimiz pulların bir hissəsinin geri alınması barədə bir video hazırlamışdım və orada müxtəlif cashback metodlarını izah eləmişdim ki, insanlar faydalansın. Həmin videonun rəy bölməsində də izləyicilərimiz istədi ki, 2 qat ƏDV-nin geri alınması barədə bir video hazırlayım və təlimatları sizinlə bölüşüm. Bu arada həmin videonu yuxarıdakı kartdan izləyə bilərsiniz, rəyləriniz bizim üçün maraqlıdır. Bu videoda isə məhz ƏDV geri al çeklərində olan ƏDV-lərin 2 qat geri alınması barədə danışacağım. Yəni bu videonu izlədikdən sonra tam olaraq siz də həmin çeklərdə olan ƏDV məbləğini 2 qat geri ala biləcəksiniz. Dostlar, gəlin ilkin olaraq ƏDV geri al nədir və necə hesablanır? Dövlətin burada tətbiq etdiyi qaydalar hansıdır? Onu qısa olaraq izah edeyim. Çünki insanlar tam olaraq bunun necə hesablandığını bilmirlər. Elə çeki skan edirlər, orada yazılan məbləğə baxırlar. ƏDV geri al bizim etdiyimiz ödənişlərdə, market alış-verişlərində, kafe restoranda etdiyimiz xərcləmələrdə və yaxud da ki, digər ƏDV ödəyicisi olan şirkətlərin xidmətlərindən istifadə etdiyimiz zaman onlara etdiyimiz ödənişlərin tərkibində olan ƏDV məbləğinin bir hissəsinin bizə yenidən geri qaytarılmasıdır. Bu da nağd və nağdsız formada olmaqla iki fərqli metodla hesablanır. Nağd etdiyimiz ödənişlərdə ƏDV məbləğinin 10% bizim hesaba, ƏDV geri al hesabımıza geri qayıdır. Burada insanlar bəzən səhv başa düşürlər. Onlar düşünürlər ki, ödədiyimiz məbləğin 10% bizə qayıdır. Xeyr, belə deyil. Ödədiyimiz məbləğin tərkibində olan 18%-lik ƏDV hissəsinin 10% bizim ƏDV hesabımıza qayıdır. Nağdsız ödənişlərdə isə, yəni kartla etdiyimiz ödənişlərdə bu qayda biraz fərqlidir. Burada 5% daha artıq ƏDV geri al məbləği bizə qayıdır. Yəni o 18%-lik hissənin bu dəfə 15%-i bizə qayıdır. Sadəcə kartla ödəniş etdiyimiz üçün, yəni nağdsız əməliyyat apardığımız üçün bizə əlavə 5% verirlər. Bununla bağlı detallı açıqlamanı bundan əvvəlki videoda izah eləmişdim. İndi izah etdiyimiz məqam isə ondan ibarətdir ki, bu ƏDV geri alda 15%-lik bir hissə var, nağdsız ödənişlərdə bizə qayıdan hissə. Bunun 2 qatını geri almaq metodu, yəni 30%-ni necə geri ala bilərik? Bu, Kapital Bank'ın bir kart ƏDV kartıyla mümkündür. 2 qat ƏDV qaytarır bu kart, yəni 30%. Burada 15% dövlət tərəfindən bizə qaytarılır. 15%-də bank əlavə bizə ƏDV geri qaytarır ki, mənim kartımdan, yəni bir kart ƏDV-dən istifadə elədiyin üçün əlavə olaraq sənə 15%-də mən verirəm, 30% sənə ƏDV geri al qayıtsın. Qısa olaraq bunu belə izah edeyim ki, məsələn, 1000 manatlıq bir məhsuldur. Mağaza bu məhsulu satışa çıxardanda əlavə dəyər vergisinin üzərinə qoyur, yəni 18%-lik bir hissəni. 1000 manatın 18%-i 180 manatdır və satışa təqdim edir 1180 manata. Biz də müştəri olaraq gəlib bu məhsulu, məsələn, deyək ki, kartla alırıq. Bu zaman o ƏDV hissəsi var, 180 manatlıq hissə, onun 15%-i bizə ƏDV geri al olaraq qayıdır, yəni 27 manatı bizə qayıdır. Və yaxud da ki, biz bu məhsulu məhz gəlib nağd alışla alsaq, həmin o 180 manatın bu zaman 10%-i bizə qayıdacaq, yəni 18 manat bizim ƏDV geri al hesabımıza köçəcək. Əgər həmin məhsulu məhz bir kart ƏDV kartı ilə alsaq, bu zaman 2 qat ƏDV geri qayıdacaq, yəni 30%-lik hissəsi o 180 manatın, bu da eləyir düz 54 manat. Yəni normalda başqa kartla alsaq 27 manat, bir kart ƏDV 2 qat kartı ilə alsaq düz 54 manat bizə ƏDV geri al balansımıza qayıdır. Gəldik növbəti mərhələyə, bu kartı hardan alıb necə aktivləşdirə bilərik? Adətən bank kartı alan zaman getməliyik banka, orada müəyyən sənədləri imzalamalıyıq, formları doldurmalıyıq. Bunun üçün heç bir şeyə ehtiyac yoxdur. Sadəcə bu kartı almaq üçün yaxınlaşırıq Bravo hipermarket şəbəkəsinə. Orada kassanın yanında gündəlik tələbat məhsulu kimi heç bir sənəd tələb olunmadan 1 manata satılır. İndi mən test üçün 2 dənə almışam video ərzində test eləyə bilim deyənə. Adətən bir finə bir dənəsini eyniləşdirmək mümkündür. 1 manat verirsiniz, bu kartdan birini Bravo-dan alırsınız, sonra gəlirsiniz bu videonun davamını izləməyə. Çünki eyniləşdirmə qaydasını indi izah eləyirəm. Kart bizə zərfdə təqdim olunur. Bizə lazım olan bunu buradan açmaq və kartı daxilindən çıxarmaqdır. Bir kart ƏDV kartı, adi bank kartı kimi üzərində 16 rəqəmli PAN kodu, bitmə tarixi və arxasında CVV kod qeyd olunubdur. Sadəcə üzərində ad və soyadımız qeyd olunmayıb. Bu da normaldır, çünki kartı
öncədən alırıq, elə yerindəcə alırıq. Sadəcə bunu ad soyadımıza bağlamaq, yəni bir növ eyniləşdirmək lazımdır. Hal-hazırda kart eyniləşdirilməyən bank kartı hesab olunur. Bu da rəqəmsal kart kimidir. Yəni eyniləşdirilməyən olanda maksimum balans 100 manat ola bilər bu kartda. İlli isə 1000 manat limit tətbiq olunacaq. Bizə isə bu limitlər lazım deyil. Bizə lazımdır ki, daha çox ədəvi geri alaq və limitsiz olsun kart. Bunun üçün nə edirik? Sadəcə kartı bir bank vasitəsilə adımıza, yəni fin kodumuza bağlayıb eyniləşdiririk. Bu proses sadədir. İndi bu prosesi addım-addım izah edəcəyəm ki, siz də bu qaydanı özünüz tətbiq edə biləsiniz. Eyniləşdirmə prosesini aparmaq üçün nə edirik? Daxil oluruq bir bank tətbiqinə. Burada kartlar və hesablar bölməsindən hamısını seçirik və gördüyünüz kimi kartlarımız və hesablarımız burada görsənir. Əlavə et düyməsini aşağıdan sıxıram. Kart əlavə et seçimini eləyirəm və əlimdə olan aldığım bu kartın məlumatlarını bu xanalara yazıram. Birinci kart nömrəsi yazılır. Hal-hazırda kartımın nömrəsini bura tez bir şəkildə daxil eləyim. Daha sonra ay və il, yəni bitmə tarixi qeyd olunur. Sonda isə arxada olan CVV kod buraya əlavə edilir. Davam et düyməsi sıxılır. Hal-hazırda proses gedir. Burada növbəti bölmədə bizdən eyniləşdirmək üçün fin kod tələb olunmalıdır. Yəni sizdən o tələb olunacaq. Həmin xanaya fin kodu yazıb təsdiqləmək lazımdır. Söhbət şəxsiyyət vəsiqənizin fin kodundan gedir. Lakin məndə artıq hesabda olduğu üçün fin kod avtomatik olaraq bank bunu təyin elədi. Sorğu anketini qəbul edirəm və davam etə basıram. Növbəti mərhələdə bizdən video çəkiliş tələb olunur şəxsiyyəti eyniləşdirmək üçün. 10 saniyəlik bir video yazını qeydə almaq lazımdır. Yaxşı işıqlandırma olan bir ərazidə. Gəlin elə bu hesabda bunu canlı-canlı eləyək. Video yazmağa başlamaq üçün yazıya başlamaq düyməsini sıxırıq və düz kameraya baxmalıyıq bu arada. Və hal-hazırda kameraya baxırıq. Üzümüz burada qeydə alınır 10 saniyə müddətində və gözləyirik. Avtomatik olaraq sistem video yazını qeydə aldı. Və bu proses bitdikdən sonra aşağıda göndərmək düyməsi yaranır. Həmin düyməni sıxırıq. Növbəti bir pəncərə açılır. Burada kart müqaviləsi və FATKA anketi bizlərə təqdim olunur. Həmin anketlərlə də burdan tanış ola bilərik və işarələri qoyub qəbul et düyməsinə basırıq. Bu da son mərhələ deyil. Son mərhələ olaraq bizdən kartın PIN kodunun təyin olunması istənilir. Burada da bir bildiyimiz PIN kodu 2 dəfə daxil edib təsdiq et düyməsinə basırıq və nəhayətində kartımız uğurla əlavə olunur sistemə. Artıq demək olar ki, bu kartı adımıza eyniləşdirdik. Rahatlıqla bu kart vasitəsilə 2 qat ədəvələri geri ala bilərik. Dostlar, son olaraq bəzi qaydalar da sizlərə bildirməkdə fayda var. Bir fin koda bir ədəvi kartı bağlamaq olur. Yalnız öz adınıza olmalıdır bu kart və eyni zamanda çekləri skan edən zaman bir bank tətbiqindən istifadə eləmək lazımdır. Bu da mütləqdir. Son qaydamız isə məhz ədəvi geri al şəxsi kabinetinizdəki fin koduna məhz bir bankda hesabınızı aktivləşdirdiyiniz bu karta bağladığınız fin kod eyni olmalıdır. Yəni öz adınıza olmalıdır hər şey ki, rahatlıqla həmin ədəvi giralları 2 qat formada öz balansınıza qaytara biləsiniz. Bugünü bu qədər dostlar. Məncə rahat və anlaşılan bir şəkildə bütün qaydaları sizlərlə bölüşdüm. Belə videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun, bildirişləri açın və bu videonun rəy bölməsində də öz fikirlərinizi bizimlə bölüşün. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.